Şəmkir rayonunda uşaq bağçalarının əsaslı təmir aparılır. Bugün rayonun Qapanlı, Təzəkənd, Dəllərcəri kəndlərinin uşaq bağçaları tam şəkildə əsaslı təmir olaraq yenidən istifadəyə veriləcək. Məktəbə qədər tərbiyə ocaqlarının əsaslı təmirinin sifarişçisi Elm və Təhsil Nazirliyidir. İşləri isə Fərid Tikinti şirkəti aparır. İşlərə sentyabr ayından başlanılıb və bu ayın sonuna kimi istifadəyə veriləcək. İş icraçısı Emin Həsənlinin sözlərinə görə, əsaslı təmir olunan bağçalar ən müasir tələblərə cavab verəcək. Belə ki, əsaslı təmir işləri çərçivəsində tikililərin dam örtüyü yenidən qurulub, binalarda bərkitmə işləri aparılıb, bundan əlavə yeni istilik sistemi və bir sıra vacib amillər nəzərə alınıb. Binaların təmiri ilə yanaşı, bağçaların həyəti də müasir görkəmə salınacaq. Sözsüz ki, yeni və müasir bağçada işləmək ən çox burada çalışanları sevindirir. Uzun illərdən sonra hər üç kəndin balacaları daha gözəl şərait olan bağçalara gələcəklər. Bağçamız 55 yerlik 3 qrupludur. Bir körpələr qrupu, bir orta qrup və bir böyük qrup olmaqla fəaliyyətdə olmuşuq. Hal-hazırda bağçamız əsaslı təmir olunur. Bağçamızda uşaqların təlim tərbiyəsi ilə hər cür qayğısına qalmaq üçün hər cür şərait yaradılır. İstilik sistemi ilə təmin olunur. Məşğələlərin müasir təlim metoduna əsasən keçirilməsi üçün şəraitimiz demək olar ki, hazırdır. Mən başda cənab prezidentimiz İlham Əliyev olmaqla birinci xanım Mehriban xanım Əliyevaya, Təhsil Nazirliyinə, Qazaq Tovuz Regional Təhsil İdarəsinə və Şəmkir rayon təhsil sektoruna öz təşəkkürümü bildirirəm. Bizim kəndimizin körpələri üçün bu cür şəraiti yaratdıqları üçün çox sağ olun deyirəm. İndi bağçamızda gözəl təmir işləri gedir. Mən öz kollektivim adından, öz adımdan mən prezidentimizə minnətdarlığımı bildirirəm. Çox sağ ol deyirəm. Bağçamız bir qrupludur. Bağçamızda 20 uşaq gəlir bağçamıza. Hər şeylə bağçamız abadanlıqlarla da təmin olunacaq. Qida ilə də çox yaxşı təmin olunur. Təhsil nazirimiz də sağ olsun. Ona da öz minnətdarlığımızı da bildiririk ki, o bizə göstərdiyi qayğıya görə, köməyə görə çox sağ olsun. Məlumat üçün bildirək ki, bugün Şəmkir rayonunda 50 uşaq bağçası fəaliyyət göstərir. Bu bağçalarında bir çoxunun əsaslı təmirə ehtiyacı var ki, Elm və Təhsil Nazirliyi tərəfindən bu işlər görülür və rayonda fəaliyyət göstərən uşaq bağçaları tədricən təmir olunur.